Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xalq artisti Brilliant Dadaşova ermənilərin Laçını tərk edərkən meşələri, evləri yandırması ilə bağlı paylaşım edib. Axşam az xəbər verir ki, müğənni paylaşımında bunları yazıb. Laçından yenə tüstülər qalxır. Gözdən ürəyimə qara qanlar axır. Ay vicdansız, zatı imansız, bilmirsən ki, göydən Allah da baxır. Nə edib sənə yaşıl ağaclar, yavru quşlar, kollar, yamaclar? Unutma, vətənin doğma övladları var, yandırdığın daxma yerində imarətlər ucaldar, yamanlıq yenə də sənin özünə qalar. Yeşilçamın məşhur aktyoru Ali Güney vəfat edib. Qazet az xəbər verir ki, 3 gün əvvəl nəfəs darlığı səbəbindən xəstəxanaya yerləşdirilən Ali Güney bugün səhər saatlarında dünyasını dəyişib. 66 yaşlı aktyorun cənazəsi sabah torpağa tapşırılacaq.